Laçana var da, Laçana. Fransız. O hardan gəlib düşüb? Onlar bizim bu çatırlar da, qabaq bizim olur. Qaldır yarım qadam olur. Onu neçə versiniz? Neçə versiniz? Südlü istiqamət. Südlük də. Ha? 170-ə. Neçə yaşı var? Mən gəl dişini aşıyorum dedi. O neçə yaşı var onun? Onu olur. Yani, biraz yaşlı da. Yaşlı. Yaşlı. Dişler yerinde. Burnu su forması var. Başına arasında. Ama tatlı. Bunlar aslında kuyruklar da yumru olur. Böyle su uzun su olur. Bədənləri belə o yunluq deyil da bunlar. Yox, bunlarda yun düzdür, zərif yunluğa meyillik var, yarım zərif yunluq. Hə. Əsasən suda meyillik. Bədənləri tam yunla örtülmür da bunlar. Bəli, bunlar əsas maşın salınma sistemindən gedir. Yəni gün ərzində 2 litrə qədər su salmaq mümkündür. Laktasiya müddətində verir. 1000 litrə qədər verir laktasiya. 800-1000 litrə. Yaxşı baxsınlar.